Salam, əziz həmkarlar. Bu videoda sizlərə quantifiers bölməsini izah edəcəm. Deməli, quantifiers miqdar və ya kəmiyyət bildirən sözlərə deyilir. Bəziləri sayılan isimlərin istifadə olunur, sayılancan. Bəziləri isə sayılmayan isimlərin istifadə olunur yaxud da hər ikisinə də istifadə olunan quantifiers-lər var. Miqdar bildirirlər, isimlərdən əvvəl istifadə olunur. Gəldikləri isim Tək vericəm olmasına görə xəbəri təsir edirlər. Yəni quantifiers-lərdən sonra sayıl men ismğərsə xəbər təkdə olur, sayılancə ismğərsə xəbər cəmdə olur. Bəziləri hər zaman oflu istifadə olunur. Məsələn, a couple of teenagers. Quantifiers-lərin bəziləri oflu, bəzən də oxsuz istifadə olunur. Bu ən çox ə, əvəzliklərdə rast gəlmək olar. Məsələn, both my friends yaxud da both friends. Sözdə digər tərcümə fərqləri var ki, mənim dostlarımın hər ikisi yaxud da hər iki dostlar bu şəkildə vermək olar. Elotov, lotsov, sam, eni, matchmeni, two meni, too much no-dan sonra istifadə qaydalarını deyəcəm sizlərə. Təsdiq cümlələrdə sayılan yaxtosal men isimlərin qarşısına biz elotov, yaxta lotsov istifadə edirik və bir çox mənasını verir. Məsələn, elotov yaxta lotsov buildings in big cities Təsdiq cümlələrdə sayılan isimlərin qarşısında, yəni bir neçəyə yaxud da sayılmayan isimlərdə bir az mənasını vermək üçün sam, inkar cümlələrdə, yaxda sual cümlələrində isə heç mənasını verən enedən istifadə edirik. Ancaq not eyni ifadəsinin yerinə biz e, no da yaza bilərik. Ancaq bir qaydarı da yadınızda saxlayın ki, No-dan sonra eyni gəlməz. Yəni bəzən testlərdə rast gələ bilərsiniz ki, no-dan sonra artikl yoxdur, eyni verib. Yəni o variantları səhv kimi götürürsünüz ki, no-dan sonra eyni, no-dan sonra artikl gəlməz. Not eyni ola bilər ancaq. Sonra inkar cümlələr və ya sual cümlələrində sayılan isimlərin qarşısına bir çox mənasını verən many, salmən isimlərin qarşısında match istifadə olunur. Yəni manydən sonra cəmisi matchdən sonra salməyən ismi gəlir. Təsskik cümlələrdə sayıla bilən isimlərin qarşısına too many, salmən isimlərin qarşısında isə too much istifadə olunur. Yəni həttənən artıq çox deməkdir. There is too much traffic in Istanbul. Yaqdadır too many people who are waiting in the line. Sonra bu quantifierslar ofilə istifadə olunur. Some of üstə gəl əvəzlik ola bilər. Ob'yekt adı şəxsəvəzdiyi yoxda sum of-dan sonra təyin edici. Təyin edicilər hansılardır? The artiklı işarə əvəzlikləri, the, those. Bunlar ola bilər yiyəlik əvəzlikləri. Bunlar ola bilər Yəni ki, özündən sonra isə cəm isimgər və sammdan sonra cəm sim gəlir və cəm xəbərindən uzlaşır. Sonra few, a few, little, a little. Bunların fərqlərinə gəlin baxaq. Few, a few təsdiq cümlələrdə bir neçə mənasını verir, amma a few var və kifayət qədər. Few isə var, amma kifayət qədər deyil mənasını verər və few ə, inkar cümlələrdə istifadə olunmur, çünki özü artıq cümləni inkarlaşdırır. Sonra gəldik little və a little təsdiq cümlələrində bir az mənasını verir. A little var kifayət qədər, yəni az mənasında, amma little yox dərəcəsində demək, yəni kifayət qədər deyil mənasında. Little də həmçinin inkar cümlələrdə istifadə olunmur, çünki cümləni artıq inkarlaşdırırlar. Sonra enough, plenty of, most və ya da several, plenty çox anlamındadır. Özündən sonra isim gəlirsə of alır. Əgər plenty özündən sonra isim gəlirsə of alar. Məsələn, there plenty of. Yadınıza qalsın ki, a plenty of ifadəsi yoxdur. Bəzən testlərdə a plenty of şəklində verir, deməli o variant yanlışdır. Plenty-dən sonra isim gələndə of funal istifadə olunur. Enough kifayət qədər mənasındadır. Enough-dan sonra həm sayılan, həm də sayılmayan isim gələ bilər. Sonra sifət, zərf üstəgəl enough. Ancaq Bu qaydanı da yadınızda qalsın ki, advanced səviyyədə qrammatikada biz bilirik ki, inafdan sonra isim gəlir, ancaq sifət zərf inafın qarşısında gəlir. Ancaq belə bir qayda da var ki, e, isim üstəgəl inaf. Yəni inafın qarşısında isim də gələ bilər, inafın solunda da isim gələ bilər. Ancaq inafdan sonra bilir axıcəm isim gələ bilər. E, ancaq tək isim o zaman gələr ki, a-n artikl üstəgəl sifət üstəgəl inaf üstəgəl sayılan tək isim. Enoughdan sonra of gələ bilər və təyin edici üstəgəl cəm isim. Enough üstəgəl of üstəgəl təyin edici üstəgəl isim bu düsturu da yadınızda saxlayın. Ola bilər ki, advan səviyyədə testlərdə rastınıza çıxmış olar. Several bir neçə mənasındadır. Sadəcə sayıla bilən cəm isimlərdən istifadə olunur. Severaldan sonra sayılmayan yəni isim gəlməz. Several ancaq uzlaşır nə ilə? Cəm isimlərlə most əksər mənasındadır və ofla birləşdiyi zaman ismin önünə major, the, these, these, that, so kimi təyin edicilər gəlməsi vacibdir. Çünki ə, bu əvəzliklər ofla birləşsə mütləq gözündən sonra təyin edicilər gəlir. Məsələn, most people believe that he is innocent. Ya da most of my friends are going to here tonight. All whole non half All həm səmanasında özündən sonra cəm isim alar. Ümumi anlamda işlənərsə of almaz. Xüsusi bir vəziyyətdə, yəni vacib, ya da xüsusi bir vəziyyətlərdə işlənərsə of ala bilər və almaya da bilər. Məsələn, All results are going to be explained tomorrow. Ya da all of da deyə bilərik. Ya da all these doctors are from the Uh, far is, yəni o vacib deyil ki, of-dan istifadə olunusun. Of-nı da ola bilər, olmaya da bilər. Sonra whole bütün mənasındadır və sayıla bilən tək isimlərdə istifadə olunur. Məsələn, I have passed whole day with her. Anlam heç bir mənasındadır. Ümumi anlamda işlənsə of almaz. Yəni xüsusi bir vəziyyətlərdə istifadə olunarsa of alır və özündən sonra təyin edici, əvəzlik bunları gətirə bilər. Sonra half yarısı mənasındadır. Remmə mənada işlənərsə of istifadə olunmur, amma özəl bir vəziyyət, xüsusi bir vəziyyətdən danışılarsa of istifadə olunur. E, he has been sleeping half day. Half-dan sonra tək isim gəlir. Half of-dan sonra təyinici və cəm isim gəlir. Cəm xəbər, salmiyən isim gəlsə və xəbər təkdə olur. Boz, ayza, naizə Both hər ikisi mənasındadır. Özündən sonra ofla istifadə oluna bilər, ofsuz da istifadə oluna bilər və özündən sonra nə gəlir? Cəm isim gəlir. Ayza ya o ya bu, yəni ikisindən biri mənasındadır. Ya o ya bu mənasını verir və özündən sonra ofla istifadə olunur. Azər ofla birləşərsə, özündən sonra təyin edici cəm isim və yenə də xəbəri təkdə qəbul edir. Amma tək isə istifadə olunarsa, azərdən sonra tək isim gəlir. One, each, every couple A quantifiersləri var ki, one sayıla bilən təkisimlər istifadə olunur, bir mənasındadır. Sonra each hər biri mənasındadır, həm sifət, həm əvəzlik olaraq istifadə olunur. Each student has a sports club. Eachdən sonra tək isim gəlir, xəbər təkdə olur. Each of ilə birləşərsə, özündən sonra təyinici cəm isim, amma yenə də xəbəri təkdə olur. Every hər biri deməkdir. Evridən sonra təksim tək xəbər gəlir. İçlə evrin fərqi ondan ibarətdir ki, iç oflan istifadə olunur, evr oflan istifadə olunmur. İç daha fərdi xüsusiyyətlərə malikdir, evr isə bütöv halda nəzərdə tutulur. Məsələn desək ki, bütün şagirdlər burada məsələn hər bir şagird mənasında, yəni hər bir şagird Burda evri deyirik, yaxud da ə, hər bir valideyn deyəndə artıq burada bütün valideynlər nəzərdə tutulursa, evrindən istifadə olunur. Amma təki tək valideynlər nəzərdə tutulursa, əlbəttə ki, iç istifadə olunur. Yəni fərdi xüsusiyyətlər budur. Yəni ə, fərdi xüsusiyyətlər deyəndə bura 3, 4, 5, uzağa 5 nəfər daxil edilə bilər, amma evri, yəni kollektiv şəkildə nəzərdə tutulur. Bir fərq də ondan ibarətdir ki, iç cümlədə tək istifadə olunma bilər, yəni isimsiz amma every 100% yüz özündən sonra isim gətirmək lazımdır. Bu qaydanı da yadınızda saxlayın. Many-dən sonra tək isim gələ bilər. Many üstdə gəl an artiklı və sayıla bilən tək isim, məsələn, many a person, many a scientist, many a folk song vəsait. Yəni many-dən sonra an artiklı və sayıla bilən tək isim gələ bilər və array sifət də girə bilər hətta. A number of, a great number of, a large number of, a great many, a good many, a good deal of quite if you a large of great of a great of a small amount of hardly any almost no sam any bir də no more any e, no longer bir də majority bax bu e, quantifiers-ləri xüsusi ilə diqqət yetirin məsələn burada enambərovdan sonra a number of və a group of və bunlar bir qrup mənasını verir və sayıla bilən isimlərnə istifadə olunur. In a number of, a group of people. In a number ofdan sonra cəm isim, cəm xəbər. Sonra the number of gördünüzsə, the number ofdan sonra cəm isim, tək xəbər götürülür. A great number of, a large number of, a great many, a good many-dən sonra olduqca çox deməkdir, olduqca çox mənasını verir və sayılan isimlərlə istifadə olunur. Məsələn, a great number of, a large number of, a great many, a good many və kəsiyən özlərindən sonra birbaşa cəm isim gətir. A great number of üstə gəl cəm isim, yəni təyin edici z e, artiklı yoxdur, əvəzliklər istifadə olunmur. Sonra a good many, a great many bəzən də testlərdə a good many of E great many of şəklində görsəniz, bilinki yanlışdır. Çünki a great many, a good many üstəgəl birbaşı cəm isim gəlir. Sonra quite if you olduqca çox sayda mənasını verir və özündən sonra cəm isim tələb eləyir. A large bir də great yaxud da a good deal of. Bax, cümlədə belə düşə bilər. A large deal of, a great deal, of, a good deal of. A quantity of olduqca çox mənasını verir və huzur nəsrə salmənisim gəlir. A large deal of, a good deal of, a great deal of üstəgə salmənisim, a kvant of üstəgə salmənisim. Məsələn, deyə bilərik ki, hardly any və almost no-dan sonra ə, nə gəlmədi, heç mənasını verir və sayıl sayıla bilən həm də salmənisimlərin istifadə olunur. Hardly any, almost no. Sonra the whole house, all the house-a bərabərdir. My whole life, all my life-a bərabərdir. Yəni ki, təyin edicilər "whole"-dan əvvəl istifadə olunur, "all"-dan sonra istifadə olunur. Baxın, bu da çaşdırıcı bir məqamdır. Ancaq yadınızda qalsın ki, "whole" gəlir e, təyin edicilər "whole"-un qarşısında, ancaq "all"-dan sonra gələr təyin edicilər. Təyin edicilər hansı oldu? The article-ı, the possess, yəni işarə vəzihləri, gəlik əvəzlikləri bunlardır. A whole isə bütün bir mənasını verir. Məsələn, he ate a whole chicken on his own, yəni tək başına bir bütöv, bütün bir cücəni yedi, toyuğu yedi. Boz of us, boz of usdan sonra boz of us we boz. Yəni biz şəxs əvəzliklərindən sonra bozdu, oldu, bunları istifadə edə bilərik. We olda deyə bilərik, we bozla deyə bilərik. Boz of you you boz. Boz of them they boz onun istifadə eləyə bilərik. Feel, relax, wash, dress, um, shave üstə gəl bilər ki, bunlardan sonra qaydış ə, əvəzi istifadə. Reflexive pronoun istifadə olunmur. By myself, by herself və sair tək başına deməkdir. By myself, by herself həmçinin də nəyə bərabərdir? On my own, on her own və sair. Bu qədər. Quantifiers bu qədər mən sizlərə Əlavə bir məlumatlar da atacam. Onlara da baxarsınız və sizin üçün yeni olan qeydlərinizi də götürərsiz. Testlərinizdə isə bol bol zehin açıqlığı arzuluyuram. Bu qədər.